Reala baxırsınız. Fevralın 13-ü akşam saatlerinden itibaren paytaxtda yağan qar artık səhərə doğru daha da intensivləşdi və nəticədə bugün Bakıda hələ də güclü qar müşahidə olunur. Deyə bilərik ki, şəhərin müxtəlif istiqamətlərində qarın qalınlığı müxtəlifdir. Hazırda Nərimanov rayonundayıq, amma qeyd edə bilərəm ki, Yasamal rayonunda da qar demək olar ki, qarın santimetri çox yüksəkdir və təbii ki, qarın yağması ilə əlaqədar olaraq ictimai nəqliyyatın hərəkətində də problemlər yaranıb ciddi şəkildə və buna görə də paytaxt ərazisində işə gedənlər müəyyən çətinliklər yaşayıblar. Qeyd edə bilərəm ki, demək olar ki, ictimai nəqliyyatı şəhərdə görmək, təktük görmək olur, avtobusları və buna görə də insanlar çalışırlar ki, elə ayaqla davam eləsinlər. Taksilər də fəaliyyət göstərir, ancaq çox az sayda. Ümumiyyətlə, bugün fikir versək, görərik ki, avtomobillər şəhərdə azdır və təbii ki, havanı nəzərə alan paytaxt sakinləri, əgər avtomobilləri hazırlıqsızdırsa, istifadə eləməməyə çalışıblar. Bu da təbiidir, ancaq havanın şaxtalı olması səbəbiylə yollar buz bağlayıb, buna görə də hələ də qarın fəsadları qalmaqdadır, avtomobillərin hərəkətinə ciddi şəkildə problem törədir və qeyd edə bilərik ki, şəhərin 20 yanvar istiqamətində bir neçə yerdə qar təmizləyən maşınları gördük. Artıq bu işə başlanılıb, lakin yağıntı çox böyük olduğundan və hazırda da şaxta müşahidə olunduğundan hələ də yollardakı bu problem qalmaqdadır. Digər sahələrdə, məktəblərdə ümumiyyətlə davamiyyət bugün çox aşağı olub və verilən məlumatlara görə təbii ki, həm qar yağması səbəbilə, həm də havanın soyuq olması səbəbindən şagirdlərin məktəbə davamiyyəti aşağı düşüb. Hələlik şəhərdən sizə çatdıracaqlarımız bunlar idi. İrəliyən dəqiqələrdə Bakıda hava şəraiti ilə bağlı və digər xəbərlərlə bağlı sizi məlumatlandırmağa çalışacağıq.